Mən Günel Musayeva, bakalavr təhsilimi Bakı Şəhər Universitetində maliyyə ixtisası üzrə almışam. Universiteti birincilik və Qızıl Beyin mükafatı ilə bitirmişəm. Sonrasında ilkin magistratura təhsilim Bakı Şəhər Universitetində kapital bazarları və maliyyə ixtisası üzrə, ikincisi isə Chibning proqramı çərçivəsində Böyük Britaniyanın Warwick Universitetində maliyyə və iqtisadiyyat ixtisası üzrə olub. Hər ikisini xüsusi fərqlənmə ilə bitirmişəm. Daha sonrasında Azərbaycan Respublikası Dövlət Neft Fondunda hazırda investisiyalar üzrə baş təhlilçi olaraq fəaliyyət göstərirəm. 4-cü yüksəliş müsabiqəsinin qaliblərindən biriyəm. Mənim üçün uğur irəlilədiyimiz yoldur, çatmağı hədəflədiyimiz bir nöqtə demək deyil. Məhz bu səbəbdən də düşünürəm ki, müasir, mütəmadi inkişaf edən və dəyişən dünyada gənclər özlərini təkcə texniki bacarıqlar tərəfindən deyil, eyni zamanda emosional zəka, adaptivlik bacarıqları və fərqli nüanslar üzrə inkişaf etdirməli, rəngli və fərqli personaya sahib olmalıdırlar. İrəlilədiyimiz bu yolda yolumuz aydınlıq olsun. Salam dostlar, hər vaxtınız xeyir. Mən Günel Musayeva, 4-cü yüksəliş müsabiqəsinin qalibiyəm. Ümid edirəm ki, yaxşısınız. Birazdan sizin hər birinizi də tanımaq imkanım olacaq deyə özümü kifayət qədər şanslı və həyəcanlı hiss edirəm. Bugün bizim danışacağımız mövzu adaptiv liderlik mövzusudur. Əslində hamının gündəmdə olduğu və mütəmadi danışdığı mövzulardan birisidir liderlik və fərqli meyarlar üzərindən liderliyi izah edir hər kəs. Ancaq yeni, belə deyək, dəbə gələn mövzulardan birisi də məhz adaptiv liderlikdir. Bəs adaptiv liderlik nədir? Gəlin ondan öncə biz bu ümumi məfhumu, yəni liderlik qavramını və hərtərəfli şəxsiyyəti, çünki əslində hər bir şəxs özü bir liderdir, öz həyatının lideridir və bu liderlik qavramı yaşadığınız, belə deyim, mühitdən, işlədiyiniz yerdən asılı olaraq fərqli sferalardakı liderliyə keçir. Lider özü bəs kimə deyilir? Gəlin ilk öncə bu barədə danışaq, addım və addım biz adaptiv liderliyə doğru irəliləyəcəyik. Burada bizim belə bir sualımız var ki, uğurlu olmaq üçün liderdə hansı keyfiyyətlər zəruridir? Mən özüm ixtisasca maliyyəçiyəm. Ona görə mən formulları hədsiz dərəcədə çox sevirəm. Burada da əslində birazdan izah edəcəyimiz şeyləri müəyyən şəkildə Harvard Business Review-nun da vermiş olduğu formullara əsasən mən qeyd eləməyə çalışdım. Ancaq bunu tamamilə göz ardına edəsi olsaq, mən istərdim ilk öncə bu sualı sizə ünvanlayım. Sizcə uğurlu lider kimə deyilir? Hansı xüsusiyyətlərə sahib olmalıdır? Buyurun. Liderdə uğurlu olmaq üçün ilk öncə sizin qeyd etdiyiniz formalara əsasən intellektual zəkası olmalıdır hər bir liderin, emosional zəkası olmalıdır, mənəvi zəkası olmalıdır. Yəni bu keyfiyyətlərə sahib olan lider məncə uğurlu lider ola bilər. Çox gözəl, alqışlayaq dostumuzu. Özünüzü təqdim edə bilərsinizmi? Mən Lətifli Aytac, Bakı Dövlət Universiteti Dövlət və İctimai Münasibətlər ixtisasının 3-cü kurs tələbəsiyəm. Çox şad oldum Aytac. Təşəkkür edirəm fikriniz üçün. Başqa kim fikrini ifadə etmək istəyir? Buyurun siz. Lider məncə tək özünü deyil, komandasını da inkişaf elətdirməyi bacarmalıdır. Eyni zamanda o dəyişikliklərdən qorxmamalıdır. Bunu fürsət kimi istifadə etməlidir mənim fikrimcə. Əla, çox gözəl, çox təşəkkür edirəm. Uğurlu lider yaxud uğurlu şəxsiyyət qavramını biz necə izah edə bilərik? Məhz elə bu formula üzərindən götürək istəyirəm.
Birinci, Aytaç xanım çox gözəl qeyd elədi, IQ və EQ tərəfini, yəni emosional zəka və intellektual zəka tərəfini. Burada qeyd edilən meyarların hər birisi fərqli, belə deyim, əmsallardır. Bizim yaşadığımız dövr intellekt iqtisadiyyatı üzərinə qurulmuş dövr olubdur. Ona görə uğurlu insan daha çox hallarda öz işini, ixtisasını mükəmməl şəkildə bacaran, peşəkar olan şəxsə deyilirdi. Yəni, sən savadlı olmalıydın ki, iş yerinə müvəffəqiyyət qazanasan, sən öz üzərində işləməliydin ki, imtahanlardan yuxarı bal alasan, yəni irəliləmək üçün sən intellekt üzərindən irəliləmiş olurdun. Yaxud deyək ki, hər hansı bir fiziki bacarıq üzərindən irəliləmiş olurdun. Ancaq zaman irəlilədikcə və dünya dəyişdikcə biz gördük ki, bu yetərli deyil. Elə olduğu zaman artıq meydana ikinci, yəni EQ dediyimiz emosional zəka girir. Əslində, emosional zəka ilə əlaqəli öncəki verilişlərdə dostlarımız da kifayət qədər danışıblar deyə mən sizi çox yormayacağım. Amma emosional zəka dediyimiz zaman burada əsas lazım olan nüanslar nədən ibarətdir? Düzgün şəkildə kommunikasiya qura bilmək bacarığı, özünüzü düzgün şəkildə ifadə etmək bacarığı, qarşı tərəfi cavab vermək xatirinə deyil, məhz dinləmək xatirinə belə dinləyə bilmək bacarığı, eyni zamanda gözəl şəbəkələşmədə aktiv ola bilmək, insanları empatik olaraq anlaya bilmək, özünüzü başqalarının yerinə qoya bilmək və s. və ilaxır. Yəni, emosional zəkanız, məsələn, hər hansı bir situasiya yaşandığı zaman onu necə ifadə edirsiniz, ona necə reaksiya verirsiniz, bunları özündə ehtiva edir. Üçüncü və dördüncü meyarlar isə daha fərqlidir, hansı ki onlar biraz daha belə deyək, əgər biz düz xətt üzərinə qoyası olsaq bu uğurlu şəxsiyyət, uğurlu lider anlayışını, birinci intellektual zəkadırsa, ikinci zəruri olan emosional zəka oldusa, üçüncü MQ, yəni moral intelligence gəlir. Hansı ki siz də çox doğru qeyd elədiniz ki, mənəvi dəyərlərimiz, yəni əgər uğurlu şəxs olmaq istəyirsinizsə, uğurlu lider olmaq istəyirsinizsə, sizin özünüzün formalaşdırmış olduğunuz siz edən dəyərlər olmalıdır. Və o dəyərlərə uyğun şəkildə yaşaya bilməyiniz üçün mühiti də düzgün şəkildə təhlil edə bilməlisiniz. Yəni, hər hansı bir iş yerində nə zaman uğurlu ola bilərsiniz? Meyarlardan birisi bundan ibarətdir ki, sizinlə ortaq dəyərləri paylaşır. Bu tərəfə artıq biz keçməyə başlayırıq. Çünki öncəki dönəmlərdə biz pul qazanmaq üçün, ya nəyinsə xatirinə işləyirdiksə, indi uğurlu olmaq üçün daha fərqli, yəni bizim yeganə belə deyim, işlə əlaqəli, təhsillə əlaqəli tək faktorumuz olmur. Digər faktorlar meydana gəldiyi zaman o faktorlar töhfə verən amillərdən birisi mənəvi olaraq dəyərlərimiz olur. Və bizim dəyərlərimizlə örtüşən insanlar, mühitlər və fərqli sferalar ola bilər bu. Dördüncü meyar isə, hansı ki hamımızın, bəlkə hamımız çox doğru olmaz, amma əksəriyyətimizin gözdən qaçırtdığı bir meyardır ki, body intelligence. Əgər biz intellekt iqtisadiyyatında böyümüş və formalaşmış olan insanlar, biz nəyə fokuslanmışıq? Biz çox çalışmalıyıq. Zəhmət olmalıdır. Daha çox çalışdığın zaman sən daha çox uğur əldə edə bilərsən, daha yaxşı yerlərə gələ bilərsən, daha yüksək ballar toplaya bilərsən. Amma bu daha çox etməyə çalışmaqla, daha effektiv etməyə çalışmaq, yaxud özümüzü formalaşdırdığımız zaman nəyin düzgün, nəyin səhv, bizə nə işə yarayır, nə yaramır, bunları müəyyənləşdirə bilmək body intelligence tərəfində ortaya çıxır. Çünki çox işləyən adamlar burnout-la qarşılaşırlar. Burnout nə deməkdir? Yəni sizin özəl həyatınız və işiniz arasında müəyyən deyək ki, ara olmur. Ya deyək ki, təhsil alırsınızsa universitetdə, mənim özüm də çox çalışqan tələbələrdən olmuşam. Universiteti birinciliklə bitirmişəm. Məsələ burasındandır ki, mən 7-24 sadəcə dərs çalışan birisi olsaydım, bəlkə də hal-hazırda karyeramda gəldiyim yerə gələ bilməzdim, yaxud insanlar tərəfindən müəyyən mənada gözəl dostluqlar qurub sevilə bilməzdim. Niyə? Çünki robot kimi ancaq belə deyim, yeganə məfkurəm bundan ibarət olardı ki, mən yalnız oxumalıyam. Psixoanalizdə belə bir şey var, ego state'lər var fərqli. Onlardan birisi də parent ego state dediyimiz bir şeydir ki, valideyn ego elə bil vəziyyəti. Digəri adult ego state dediyimiz bir şeydir ki, o yetkin şəxsin ego vəziyyətidir və digər üçüncüsü isə child ego state, yəni uşağın ego vəziyyəti deməkdir.
O kim ki deyir, yox əşi, dərsim var, biraz da qoy burada kompüterin qabağında oynayım, ya nə bilim filan yerdə söhbət eləyim, sonra oxuyaram da, əşi vaxtım var. Bunu deyən adam mütəmadi nəsə, nə bilim, oynayım, əylənim və s. Bu adamda daha çox üstünlük təşkil edən əslində o uşaq ego vəziyyətidir. Yəni onu idarə edən ego vəziyyəti odur. Amma bütün günü oxumağa çalışan insanda isə, belə deyim, olan ego vəziyyəti, o valideynin ego vəziyyətidir ki, valideyn həmişə bizə nə deyir? Dərs oxumaq lazımdır. Deməli, biz ego vəziyyətlərindən danışırdıq. Uşaq ego vəziyyətini qeyd elədik. Ondan sonra biz qeyd elədik ki, valideyn ego vəziyyəti var. Biz o ikisini birləşdirə bilməliyik. Yəni, bu nə deməkdir? İkisinin ortası yetkin insanın ego vəziyyəti. Yetkin insanın ego vəziyyəti isə budur ki, mən hal-hazırda işləmişəm, normal iş vaxtım tamamlanıbdır, öhdəliklərim var, onları icra etmək üçün sabah da davam edə bilərəm, yaxud bugün yenə davam edə bilərəm, amma indi istirahət eləməliyəm. Çünki mən insanım və enerjimi qənaətlə işlətməliyəm. Yaxud mən bütün günü robot kimi kompüterin qabağında dərs oxumalı, işləməli deyiləm, dostlarımla da zaman keçirtməliyəm. Filmə də baxa bilməliyəm, kitab da oxuya bilməliyəm. Hər hansı bir idmanla məşğul oluramsa, ona da vaxt ayıra bilməliyəm. Çünki mənim özümü xoşbəxt edən meyarlar, amillər nələrdirsə, mən onları da qidalandıra bilməliyəm. Çünki günün sonunda mən özümlə baş-başa qaldığım zaman, mən gördüyüm iş yaxud aldığım təhsildən ibarət deyiləm. Ya kiminlə isə söhbət etdiyim zaman yeni bir mühitdə, bayaq dediyi emosional zəka, networking və s. danışdıqda, həmin elə olduğu zaman biz rəngli personaya sahib ola bilmək üçün özümüzü zənginləşdirə biləcək hobbilərə də sahib olmalıyıq. Elə olduğu zaman demək ki, yetkin insan həm o child ego state dediyimiz, yəni uşaq ego vəziyyətini, həm də eyni zamanda valideyn ego vəziyyətini, hər ikisini balanslaşdırılmış şəkildə yaşaya bilən ego vəziyyətinə sahib olmalıdır. Və bu body intelligence burada gəlir. Gümrah ola bilmək üçün idmanı ilə də məşğul ola bilməlidir. Sağlam şəkildə qidalanmalıdır. Sağlam olmayan, ağır, belə deyək, kalorili qidalarla və s. qidalanmaq, bugün ürəyiniz istəyir, onu qidalana bilərsiniz. Amma bunu davamlı eləmək sizə zərər verir səhhətinizə. Yəni, bugün anlıq xoşbəxtlik sizə gətirən şey uzun dönəmdə xoşbəxtlik gətirməyəcək. Ona görə siz bədəninizə də düzgün şəkildə, o bədən zəkası baxımından da düzgün şəkildə yanaşa bilməlisiniz. Enerjinizi, zamanınızı və sahib olduğunuz imkanları düzgün şəkildə istifadə etməlisiniz. Və mütəmadi özünüzün həm mental olaraq, həm fiziki olaraq, həm də mənəvi olaraq xoşbəxt olmağınız üçün də lazım olan şeyləri edə bilməlisiniz. Elə olduğu zaman siz əslində uğurlu lider olacaqsınız və həmçinin uğurlu şəxsiyyət olacaqsınız. Bəs zaman irəliləyir, yeni texnologiyalar gəlir, həyatımızda gündə bir hadisə baş verir. Məsələn, bizdə investisiyalarla əlaqəli biz mütəmadi bazarı izləyirik. Bir gün hər hansı bir siyasi qərar çıxır, onun təsiri bütün dünyaya təsir edir. Hal-hazırda məsələn müharibə xəbərləri gəlir. Hamı iki ölkə arasında baş verənlərdən danışır. Yeni gündəmdə olan topikdir. Öncə məsələn Rusiya-Ukrayna idisə, hal-hazırda Pakistan-Hindistanın danışılır və s. və ilaxır. Bu kimi şeylər baş verən dünyada biz bilmirik nələr olacaq sabah. Və biz açığı elə bir periyodda yaşayırıq ki, pandemiyanı mı görmədik, müharibələri mi görmədik, nəyi görmədik? Yəni bizim bu generasiyamız, bu belə deyək, dönəmimiz hər bir şeydən keçdi və keçməyə davam edir. Çünki biz durmadan inkişaf edən dünyanın, belə deyək, hal-hazırda sakinləriyik. Elə olduğu zaman uğurlu insan olmaq üçün bu 4 meyar artıq yetərli olmayacaq. Və buraya digər quotientlar, yəni digər əmsallar da daxil olmalıdır. Bəs o X nədən ibarətdir? Biz əslində o X-i bugün danışacağıq. Hal-hazırda əlavə edilmiş yeni bir əmsal, yəni adaptivlikdir. İndi sizdən soruşum, adaptiv liderlik nədir bəs o zaman? Adaptiv lider mənə görə dəyişikliklərə tez uyğunlaşan, problemlərin kökünə gedərək həmin problemlərə həll yolu tapmağa çalışan liderlik moduludur. Sadə dillə desək, adaptiv lider əvvəlcədən hər şey planlamır, əksinə hər hansı bir problem yaranan zaman ona yeni bir plan fikirləşə bilir və adaptiv lider komandanın da, yəni ətrafındakı insanları da bu situasiyaya uyğunlaşdırır, öyrədir və onlarla birlikdə yeni həllər tapmağa çalışır. Yəni adaptiv lider
hər bir komanda üzvünü ayrı-ayrılıqda dinləyərək yaranmış problemi həlli daha sürətli tapmağa çalışır. Çünki biz lider olsaq belə komandamızdakı hər hansı bir üzv, yəni tam fərqli bir düşüncəyə sahib ola bilər, həmin problemi bizdən daha yaxşı həll yolu tapa bilər. Yəni mənim fikrimcə belədir. Çox sağ olun, çox təşəkkür edirəm. Buyurun, siz də öz fikrinizi ifadə edin. Fikrimcə adaptiv liderlik deyəndə hər bir komandada öz liderlik bacarığını saxlayan və hər komandaya uyğunlaşan, hər komandada uğur qazanmağı bacaran bir liderdən söhbət gedir. Çox təşəkkür edirəm. Başqa, buyurun, arxadakı xanım zəhmət olmasa. Mən düşünürəm ki, adaptiv lider change management bacarıqlarına sahib olmalıdır və proaktiv, reaktiv idarəetmə modellərini bilməlidir. Yəni bir problem gəldiyi zaman o artıq bunu proaktiv şəkildə görməlidir ki, əslində yəni bu çağırışlara daha əvvəlcədən cavab verməlidir və onu effektiv şəkildə idarə etməlidir. Və ən əsası mən düşünürəm ki, burada komanda ilə kommunikasiya çox önəmlidir. Çünki bir komanda təşkilatın əsas yaşayan orqanizmidir də, belə deyək. Doğrudur, doğrudur. Çox təşəkkürlər. Başqa bir nəfər də fikrini ifadə etsin. Buyurun siz. Adaptiv lider sözündən göründüyü kimi də adaptiv uyğunlaşan, yəni ki, inkişaf edən dünyada yeni problemlər çıxdıqca uyğunlaşır. Yəni problemə köhnə həllərdən yox, yeni fikirlərdən, kreativ ideyalarla həll eləməyə çalışır. Həmçinin komanda ilə birlikdə işləməyə bacaran, yəni təkcə özünü inkişaf etdirən yox, özü qarşıda gedib komanda arxada qalan yox, qarşıda ilərlədikcə komandayı da arxasıca yəni gətirən lider, adaptiv lider sayıla bilər. Çox təşəkkürlər Sitarə xanım. Buyurun, siz də deyin. Adaptiv lider, mənim fikrimcə lider bir məqsədi var ki, mən bu problemi özüm həll edə bilərəm, amma adaptiv lider isə biz bunu necə həll edə bilərik komanda şəklində və bir də adaptiv lider biraz inadçılıqdan o tərəfə elastik olmalıdır, elastiklik də olmalıdır ki, bu da strategiyanın təmin olunmasına gətirib çıxarır. Bu da bir strateji çeviklik deyərdim olmalıdır. Ən əsası da adaptiv lider bir də komandanın üzərinə düşən belə deyim dəyərlərin və kimlikləri qorumalıdır. Adaptiv lider. Əla. Çox təşəkkür edirəm. Əslində verilən cavablar həm bir-birindən fərqli idi, həm də ortaq bir nüans üzərinə fokuslanmışdı ki, adaptiv lider baş verən dəyişikliklərə, fərqliliklərə uyğunlaşa bilən şəxsdir. Mən sizə desəm ki, əslində adaptivlik bundan daha fərqlidir və daha genişdir. O zaman nə deyərsiniz? Deməli, sizin az öncə qeyd elədiyiniz cavabların əksəriyyəti özündə nəyi ehtiva edirdi? Tab gətirə bilən, vəziyyətdən çıxa bilən lideri. Yəni, ingiliscə deyəsi olsaq, resilient personality'yə sahib olan, yəni yaşanan hər bir dəyişikliyə, baş verən hər bir fərqliliklərə tab gətirir, vəziyyətdən çıxır, ayaq üstündə durur. Bu, eyni zamanda adaptiv də liderin xüsusiyyətlərindəndir. Ancaq adaptiv liderin fərqli olan nüansı nədən ibarətdir? Burada indi biz baxdığımız zaman nəyi görürük? Adaptiv liderlik, bayaq qeyd elədiyimiz vəziyyətdən uğurla çıxa bilən liderdən nə ilə fərqlənir? Burada da qeyd edildiyi zaman adaptivlik sadəcə olaraq dəyişiklik baş verdikdə ona tab gətirmək, uğurla çətinliyin öhdəsindən gələ bilmək deyil, eyni zamanda dəyişiklik baş vermədən ona hazır olmaq, hətta dəyişikliyi təşviq etmək və dəyişikliyi başlatmaq üçün zəruri bacarıq və keyfiyyətlərə hazır olub, davamlı özünü inkişaf elətdirə bilməkdir. Yəni, əslində təkcə keçmişdə baş verən yaxud hal-hazırda sizə nəsə təsir edirsə, ona reaksiya vermək deyil, əslində həmin dəyişikliyi yarada bilməkdir. Bu isə kifayət qədər mən deyərdim ki, çətin olan bir şeydir. Texniki problemlər ümumi, belə deyək, əgər biz onları təhlil edəcəyiksə də, nədən ibarətdir? Burada qeyd eləmişik. Məsələn, hər hansı bir yeni texnologiya ola bilər. Günlük iş öhdəliklərində qarşılaşa biləcəyimiz problemlər ola bilər. Hansı ki, çox gözəl vurğuladınız. Bu problemlər müəyyən risklərdir ki, həmin o riskləri böyük ehtimalla ölçülmüş risklər ola bilir, yaxud da ölçülməmiş olsa belə həll yolunu birbaşa tapa biləcəyimiz risklər olur. Amma adaptiv, yəni lik gərəkdirə bilən həll yolu nədə bizə ehtiyacımız olur? Məsələn, pandemiya dönəmində biz əməlli başlı fərqli bir mühitə keçdik. Yəni, evdən işləmək mexanizmi ortaya çıxdı.
Belə olduğu zaman siz komandanızı necə idarə etməliydiniz? Məsələn, burada bu dəyişiklik baş verdiyi zaman heç kim evdən çıxa bilmir. Pandemiyanın yaratdığı müəyyən məhdudiyyətlər var. Ancaq iş qabağa getməlidir. Yaxud deyək ki, siz universitetdə təhsil alırsınız. Müəllim dərsi keçməlidir, amma uşaqlar gələ bilmir. Belə olduğu zaman uşaqları, yaxud deyək ki, iş yoldaşlarınızı motivasiya ilə çalışdırmaq üçün müəyyən mənada o interaktivliyi əldə saxlamaq üçün nə eləməlidir insan? Adaptivlikdən yaranan müəyyən bir bacarıqlara sahib olmalıdır ki, bu problemləri həll eləyə bilsin. Elə deyilmi? İndi isə biz geri qayıdaq prinsiplərin özlərinə. Sizin az öncə qeyd elədiyiniz nüanslar ki var idi, əslində onlarda siz bu prinsiplərə toxunmuşdunuz. Mən burada sadəcə 4-ünü qeyd eləmişəm, amma bu 4-ü heç də mütləq şəkildə qəbul edilməli olan 4 prinsip deyil. Çünki belə deyim, həm konseptin özü kifayət qədər maraqlıdır, həm konseptin özü hal-hazırda yaşadığımız dönəmdə də bizim qarşılaşdığımız çətinliklər və s. vasitəsilə formalaşır, həm də yenilənir. Ona görə məsələn bu 4-üdür mütləq şəkildədir deyib yekunlaşdıra bilmərik. Hətta sizin özünüz də müəyyən, belə deyək, internet səhifələrindən yaxud süni intellektdən istifadə edəsi olsanız, çox fərqli prinsiplərlə qarşılaşa bilərsiniz. Və bütün bunlar nəzərə aldığımız zaman sizin qeyd elədiyiniz bacarıqları sizin özünüz də gördüyünüz kimi kompüter yaxud hər hansı bir süni intellekt, hər hansı bir texnologiya gəlib sizdən ala bilmir. Strateji düşünə bilmək həqiqətən lazımdır. Kreativlik çox lazımdır. Təqdimat edə bilmək çox lazımdır. Şəbəkələşmədə aktiv ola bilmək və keyfiyyətli insan əlaqələri yarada bilmək çox yaxşıdır və çox zəruridir. Həmin onlar da əslində adaptivliyimizi formalaşdırır. Hansı ki, məsələn, siz yeni insanlarla yeni mühitdə olduğunuz zaman mütəmadi özünüz kimiləri deyil, özünüzdən çox fərqli dini inanclara sahib olan, özünüzdən çox fərqli həyat tərzinə sahib olan, fərqli ixtisaslardan olan insanlarda eşidə bilməlisiniz. Çünki insanlardan eşitdiyiniz şeylər sizə kömək edəcək ki, özünüzlə əlaqəli formalaşdırdığınız o doğrunun yanlışı müəyyən məndə analiz edə biləsiniz. Yəni, mütəmadi özünüzü komfort zonanızdan çıxarda bilməlisiniz. Yolunuz başladığınız yer deyil, irəlilədiyiniz yerdir. Ona görə ümid edirəm ki, yolunuz aydınlıq olar. Dostlar, hər birinizə bir daha aktiv iştirakınız üçün, fikir mübadiləmizdə yer aldığınız üçün təşəkkür edirəm. Mən sizinlə olmaqdan hədsiz dərəcədə zövq aldım. Ümid edirəm ki, sizin üçün də faydalı, bilik və fikir mübadiləsi apara bildiyiniz gözəl bir görüş oldu. İndi müəyyən mənada məni çətin bir an gözləyir. Çünki bizim hədiyyələrimiz var. Həm yüksəliş müsabiqəsi tərəfindən, həm ASTV, həm də Dövlət Neft Fondu tərəfindən göndərilmiş. Sadəcə hədiyyələrin sayı məhduddur. Mənim isə hədiyyəni vermək istədiyim şəxs sayı çoxdur. Ona görə çalışacağım maksimum ən aktiv olanları buraya çağırım. Ancaq yenə də sizin hər biriniz bu hədiyyələrə layiq olan aktiv gənclərsiniz. Ümid edirəm ki, həyatınız həqiqətən də daim çiçək açar və yolunuz aydınlıq olar. İlk öncə mən istəyərdim sizə Sumqayıt Dövlət Universitetindən, bəli, Dövlət Neft Fondunun hədiyyəsidir. Siz sağ olun. Siz zəhmət olmasa, Öndə xanım. Təşəkkür edirəm. İlk suala cavab verin. Hər kəsi təşviq edən xanım, buyurun. Çox sağ olun. Siz sağ olun. Bir də siz zəhmət olmasa. Çox sağ olun, təşəkkürlər. Bir də əgər etirazınız yoxdursa, bir selfie edək və adaptiv lider texnologiyaya da uyğunlaşa bilən şəxs olmalıdır.